Ə, salam dostlar. Bugünkü dərsimiz Versal-Vaşqton sistemidir. Bonusumuzə 1920-ci illərdə Avropanın xəritəsi lazım olacaq. Ə, bu əni ilə sizin 11-ci sinif kitabınızda olan bu xəritə və burdada dövlətlərin yerinə diqqətlə baxmaq lazımdır. Bəli, deməli Versal-Vaşqton sistemi, eee, həm Versalda, həm də Vaşqtonda imzalanan müqavilələrin toplumuna deyillər. Eee ilk növbədə Versalda imzalanan müqavilələrə baxaq. Bəli, bunun üçün Parisü konfransı çağırılmışdı 1919-cu ilin yanvarında və məqsəd buydu ki, 1-ci dünya müharibəsindən sonra dövlətlərarası münasibətlərə qaydaya salınsın. Və bu Parisü konfransında əsas rolu 3 dövlət oynuyurdu. Əbə şeydi Böyük Britaniya və Fransaydı və məğlub olmuş ölkələrdir. Sovet Rusiyası idi, bura dəvət olunmamışdılar. Sovet Rusiyasının dəvət olunmamasının səbəbi müharibə başa çatmamış Almaniya və onun müttəfiqləri ilə Brest-Litovsk müqaviləsini imzalayıb və yarımçıq dünya müharibəsini tərk etməsi idi. Bəli, konfransın məqsədi məğlub ölkələri cəzalandırmaq və Almaniya, onun E, deməli digər müttəfiqləri ilə sülh müqavilələrinə hazırlamaq idi. Bəli, sülh müqaviləsi hazırlayarkən Woodrow Wilsonun e, deməli Konqresə təqdim etdiyi 14 maddəsi e, əsas götürüləsi idi. Bu 14 maddə e, nə idi? E, bunlardan bəzilərini qeyd edəcəyik. E, deməli, gizli diplomatiyadan əl çəkmək, azad ticarət, silahların azaldılması Xalqlara öz gələcəyini təyin etmək hüququn verilməsi, müstəmləkä məsələlərinin ədalətli həll edilməsi və bir də ədalətli şəkildə dünyanı yenidən qurmaq. Bəli, ilk olaraq 1919-cu ildə Almaniya ilə müqavilə imzalandı. Buna Versal müqaviləsi deyirik. Müqaviləyə görə Almaniya 1871-ci ildə Fransadan aldığı Lotranga və Ezası Fransiyaya qaytarırdı. Sarı vilayəti millətdə zəmiyətən verilirdi, amma onun vəziyyəti 15 ildən sonra e, prebisiz, yəni ünraqsəs verməsi ilə e, qəti müəyyən olması idi. Pozdan və Qərbi Prussiya 1918-ci illə yaradılmış Polşa verilməli idi. Almaniya həmçinin söz verirdi ki, Avsiyanla birləşməyəcək və həmçinin Almaniya bütün müstəmləkələrini itirirdi. Almaniyada Ə, hərbi xidmət ləğv olunurdu, ordu və doanma məhdudlaşdırılırdı, baş qəyəgah buraxılırdı. Almaniya eyni zamanda Rein çayı boyunca qoşun saxlaya bilməzdi. Bir də Almaniya müharibədə təqsir olduğunu boynuna alırdı və təzminat verməli idi. Bu təzminat vermək də Almaniyanın iqtisadi cəhətdən vəziyyətini ağalışdıracaq. Bəli, ərazisindəki deməli Alman müştərinin Yaponiyaya verməsindən narazı olan Çin bu müqaviləni imzalamır. Eyni zamanda millət tərəcəmiyyətən daxil olmadığı üçün və ABŞ-in ənəvi təzriciliyi siyasətindən zidd olduğuna görə ABŞ-yanatı bu müqaviləni təsdiq etmir, yəni ratifikasiya etmir. Belə digər müqavilələr, deməli Avsiyayla Saint-Germain müqaviləsi Polşa ilə, Macaristanla Trianon Osmanlı ilə sülh müqaviləsi imzalandı və demək olar ki, həmin bu məğlub dövlətlər ərazilərinin bir hissəsini qonşu dövlətlərə verməliydilər və müttəfiqləri Almaniya kimi hərbi güvərini məhdudlaşdırmalı və təzminat ödəməli idilər. Bəli. Demə Pax müqaviləsini bayaq dedik. Trianon müqaviləsində bəli, Avstriya-Macaristan imperiyasının dağılması məyan olundu və Mazarslan bir sıra ərazilərini Rumunya, Serb-Xorvat-Slovən krallığına, Texslovakiya və Avsiyaya verirdi. E, Saint-Jermain. Bəli, burada Avsiyaya imzalanmışdı. Burada şərhətini görürsüz. Nəyi? İmzalanmışdı Bolqarıstanla, Sevridə Osmanlı ilə, e, deməli, imzalanmışdı. Burada Sevri müqaviləsinin e, Osmanlı üçün mənfi cəhəti budur ki, Ərasin 5-4nı itirirdi və Anadolu şarqında Qondarma Ermənistan və Kudustan dövlətlərinin yaradılması planlaşdırılırdı. Bəli, qeyd edim ki, bu sülh müqavilələri hazırlayarkən məğlub dövlətlərin fikri alınmayıb, onlara ultimatum şəklində göndəriblər və ümumi olaraq bu deməli 5 dənə müqavilə Versal sistemini təşkil edir. Bəli, deməli bu konfransın gedişatında Dövlətlə rəsim münasibətləri nizamlamaq üçün Millətlər Cəmiyyəti yaradıldı. Lakin bu cəmiyyətə məğlub ölkələr və Sağit Rusiyası ilk başda deməli qəbul edilmədilər. Bir də burada mandat rejimi vardı. Mandat rejimi nə idi? Almaniyanın müstəmləkələri və Osmanlı dövlətinin tərkibində olan Yaxın Şərqdəki Ərəb torpaqları İngiltərəyə və onun damlıonlarına, Fransaya, Belçikaya və Yaponiyaya verilirdi. Bəli, bu mandat sistemi idi. Yəni qısası adın çəkdiyim İngiltərə, Fransa, Belçika, Yaponiya e, məğlub olan dövlətlərin müstəmləklikləri birləşdirilirdilər. Buna deyirlər mandat rejimi və ya mandat sistemi. Bəli, Paris konfransında ən böyük məsələlərdən biri Almaniyadan təzminat alınması idi. E, Qarab dövlətlər arasında bu barədə e, fikir ayrılığı var idi. Razılığa gələ bilmədilər. Və 1921-1922-ci illərdə Amerika Birləşmiş Ştatlarında, e, deməli, Versalda imzalanan müqavilənin davamı kimi Vaşingtonda da görüşlər keçirildi. Bu ona görə Versal-Vaşington sistemi adlanır. Bəli, Vaşingtonda ilk növbədə 4 törvət müqaviləsi imzalandı. AB, İngiltərə, Fransa, Yaponiyası arasında. E, bu müqavilədə sakit okeanındakı, deməli, mülklərin təanınması necə tələb olunurdu. Bəli, bir-birinin sayt döyən daşın müxtərinə tanıyasıydılar. Bəli, bir də bura Çinə aid münasibətləri tənzimləyən müqavilə var. Həmin müqaviləyə görə Çinin müstəqilliyi, ərazi bütövlüyü tanınır. Yaponiyanın Şandun yarımadasını Çinə qaytarılması məsələsi müzakirə olunur. Çin də sənaye və ticarət sahələrində bərabər imkanlar prinsipi tətbiq edilirdi. Bu landa ABŞ-ın askarla siyasətini həyata keçirməsi demək idi. Bəli, növbəti deməli müqavilə dəniz silahlarının məhdudlaşdırılması haqqındadır. Müqavilənin mühüm maddəsindən biri Yaponiyanın sakit okeanda fəaliyyəti məhdudlaşdırılmalı idi. Bir də İngiltərənin dəniz üstünlüyünü ABŞ-la bölüşməsi idi. Bəli, bu iki nəticə dəniz silahlarının məhdudlaşdırılması haqqında müqavilədən sonra baş verdi. Və bu konfransın nəticələri təbii ki, Yaponiyanı narazı saldı və bu onun ABŞ-a qarşı qisasçıq siyasətinin başlanğıcını qoydu. Bəli, Geniya konfransı 1922-ci ilin aprel-may aylarındadır. Bu konfransın çağırılmasının məqsəd 1-ci dünya müharibəsindən sonra iqtisadi münasibətləri bərpa etmək, yəni xüsusən müharibə borcları və təzminatlar problemi idi. Burada deməli Rusiyanın nümayəndə heyətinin tərkibində Nərman Nərmanla çıxış eliyibdir və burada Rapollo'da Rusiya Almaniya arasında saziş imzalanıbdır. Bu saziş həqiqət dövlətin iqtisadi blokadadan çıxmaq yolunda ilk atdığı addım idi. 1925-ci ildə Lokarno konfransı çağırılıbdır. Burada Almaniya, Belçika, Fransa, Böyük Britaniya, İtaliya arasında Təhlimat müqaviləsi imzalanıbdır. Bunu həm də tarixdə Rein Təminat Paktı deyirlər. Eee, bu Rein Təminat Paktı imzalanması ilə Böyük Britaniya və Fransa Versal Sülh müqaviləsinin ədalətli olduğunu etiraf etdilər. Və 1926-cı ildə Almaniyanın Millətlər Cəmiyyətindən girməsinə razı oldular. Bəli, 1928-ci ildə Briank Loc Paktı var. Eee, bu pakta imzalayan dövlətlər mühafədədən imtina edirdilər. Bütün münaqişələr və mübahisəli məsələləri tinç yolla həll etməyə söz verildilər. 1 ildən sonra 1929-da da, da SSR bu paxta qoşulubdur. Qeyd edirəm ki, 1920-ci illərdə abş beynəlxalq münasibətlərdə təcridçiliyi siyasəti yeridirdi. Ona görə də Böyük Britaniya və Fransa e, dünya siyasətində aparıcı oldu, lakin müəyyəndə zəif düşmüş həmin dövlətlər bu vəzifəni axıra qədər yerinə yetirmək iqtidarına olmadılar dəbə onların buraxdığı sərhədlər ucbatından eyni zamanda Almaniyanın fəaliyyətləşməsinə görə də ikinin riy müharibəsi baş verəcək qısa müddət sonra. Bəyə şərikdə dəs bu qədərdir. Kanalı abunə olmaq və dərsə bəyəndisə videonu bəyənməyi unutmayın. Uğurlar.